Həmsəlam, növbəti podkastla yenidən qarşınızdayam. Əslində texniki olaraq qabaqızdı deyiləm, arxa planda səsə qulaq asırsınız, amma nə isə mövzumuza keçək. Deyim Pipro-yu yenidən izləyim. Artıq bu serialı 4-cü və 5-ci dəfə də təkrarlayışdırıram. Adətən belə 8, 9 mövsümlü serialları istəyən deyil, amma vaxtımı çox oğurlayırdı. Amma bu dəhşətdir, 20 dəqiqəlikdir hər bölümü, ümumiyyətlə Hər mövcümdə 6 bölüm var. Ona görə də bəyənirəm bu serialı. Yumoru çox güldürür. İzlədim ən yaxşı serialdır və həmçinin yumor baxımından izlədim ən güclü əsərlərdən biridir də buna kitabda daxil eləyirəm. Film, serial, ümumiyyətlə hansı bir mövzusu əhvalat, həyatımda yəni belə deyilir də qabağıma çıxan yumoristik olaraq ən keyfiyyətli unsuru də Pip Show. Məsələn o Eastwood restorana atmacaları, Roosevelt, video oyunlar, tarix, ədəbiyyat mövzuları, e, tutaq ki, hər şeyi bir kənara qoyaq. Personajın, personajların başına gələn absurd hadisələr, yəni elə bir səhnə olur ki, orada it ölür, spoiler veririb amma e, iti yeyirlər, özləri də bilmədən necə olur. Vəziyyət ora gəlib çıxır. İstəyirəm ondan həzz almırlar. Bunu izlədikcə boşə düşəcəksiniz və e, POV kameradan olduğu üçün personajın gözündən baxırsınız ətrafı. O da çox gözəldir. Tamamilə ilk bölümlərdə deyirlər ki, bir çox insan dedi ki, ürəkbulanma olur, amma məndə heç elə bir şey olmadı. Ümumiyyətlə bəzi bu tip şeylər məni o qədər təsir edə bilə bilmir. Avtoda tərs oturdum, ürəyim bulandı, zə qusmağım gəlir. Məndə heç bir şey belə şeylər olmayıb. Mən bunu da çox bəyəndim və çox maraqlı bir detal var serialda. Bir ilə çəkmiblər də. Bəzən bir ikisi iki, 2 nفسi arasında 3 il fasilə olur və buna görə də personajlar necə yaşlandığını görürsüz. Onlarla e, həqiqətən bir serial bitəndən sonra əgər çox bəyənəcəksinizsə də böyük bəyə bir depressiya sizi gözləyir. Indən xəbərin verim. E, çünki güclü yumor ver və bu güclü yumorsa növləri az tapılır də. Səsi e, Amerikan serialları ham heç bir heç bu ingilis yumor səviyyəsinə qəlib çatmır. Hətta onu kopyalayıırlar. Ona kaş deyirəm çaşıpaşa düşülməsin. Yəni təsəvvür ki em, özlərinə də özləri üçün nazirlər. Mövzu eynidir, personajdan adı eynidir, sadəcə Amerikan versiyası, İngilterə serialında və yaxşı alınmış. E, Nə isə bu mövzunu keçirib bir də Cyberpunk məsələsinə qayıdaq. Hansı ki bütün hökumətə oyun sənayesinin təməlini oturdu bu. Bir ayda zətf edib də oyun dünyasının xəbərləri ilə başna gələn hadisələrlə, oyunun belə deyək, texniki olaraq zəif çıxmağı ilə. <laughs> mən texniki hissəsinə biraz değinim. Mən 16 GB, yəni video kartın daxil yataş 6 GB, kompüterin öz RAM-i isə 16 GB RAM-lı bir kompüterdə oynayıram və məndə bir dəfəcəm oyun çöktü. O da bu gün oldu, 2 gün əvvəl videonu çəkdim, heç onu ona deməyəcəydin, təsəvvür eləyin. Amma köhnə nəsildə Xbox 3.60 ev üzr istəmi Xbox 1-da və PlayStation 4-də oyuna girmək mümkün olmuyor. O dərəcə, yəni girirsən, oynamaq mümkün deyil. Bir abır şeylər olub da, PC-də də olub, amma nisbətən az olub PC-də. Ərcənc CD Project Red elə firma adı ki, PC-də olanlara görəç olurlar, tənqid etmədilər. Birinə insanlara da etimadı var da o firmaya ki, ə Switch-ləridir zəadam. Mən düzdü Switch-ə çox da bəyənmirəm oynanılışını zəadam. Mən əlbəttəyəm və oyunun şiirdildiyini düşünürəm. Oynanışının bu qədər pis olub, hekayəsinin bu qədər yaxşı olduğuna görə bir oyunu dünya tarixinin yuxarı arasında soxmaq düzgün deyil. Necə ki Tomb Raider-in oynanışı çox gözəldir, amma hekayəsi bəsiddir də. O mənə həzz verir oynamaq, amma mənim üçün o belə masterpiece səviyyəsində bir şey deyil kino istetdim redindən aşam nə isə bu mövzuda Witcher söhbəti var kənarda sidib proqret məcbur oldu hamının pulunu geri versin PlayStation-da hətta PlayStation Store-dan oyunu ləğv elədilər. Birdən-birə yoxa çıxdı. Belə qəribə hadisələr olur. PC-də daim update gəlir. Ötən dəfə mən update edəndən sonra kamera kameradan çıxmaq istəyirəm. Yəni FPS a, maşın içəyə gəldikdə bir səmi FPS dəmi olur. Oyunun bir FPS də FPS-də amma TPS də keçir. Mən maşının içərisində 3-cü şəxs kameraya keçə bilmirdim updatedə. Belə qəribə şeylər var. Dil bəzən dəyişmir. Oyunun içərisindəki balqlar da milyon dənədir. Hər bir dəqiqədə bir qabaq çıxır qabağa. Hansı adamın içindən keçirsən, bir dənə polis peyda olur hardasa. Bunlar onsuz da bilirsiniz, hekayə səsinə gəlsə, ana hekayənin əsas mövzunu da çox da bəyənmədim. Ay, bir dənə şey yapon var. Nə bilərəm, dost tapır, küçə uşağı. Sonra nə bilərəm, şirkət adam oynamaq olur. Çölkizat da var, amma əsasda məhz eyni yerə gəlib çıxır. E, yan hekayələrdə maraqlı olanlar da var, amma çox bəsdid olanlar da var. Şəhərin dizayını belə axşam vaxtı yaxşı idi. Ümumiyyətlə şəhərin dizayn təhlilinə bir şey unutmaq olmaz. Bu e, tutaq ki Sony-nin Nyu Yorku dizayn eləməyə yoxdur, Ubisoft-un Londonu dizayn eləyir. Bu şəhər xəyalidir, heç bir şey reallıqda deyil. Yəni e, adamlar özləri təxəyyülündə bir şey yaradıb onu doldurmağa çalışır. Bu nüans vacibdir. Ona görə mən bəyəndim. Elə şeylər var idi ki, binaya girirsən, binanın içərisi, belə öz, binaların içərisində bir şəhərçi kimi də adam başını itirir. Belə maraqlı şeylər var, amma gıcgıcı o sual işarələri, missiyalar zadı da var. Ümumiyyətlə, yəni onun orta səviyyədə. Bağlama 50 saata yaxın öyləmişəm. Düşünürəm ki, bu mövzuda rəy bildirəcəyəm kütlədəyəm, belə deyim. Və oyun bağları belə olması hardasa 8li maksimumu da 75 80 arası bir xal olar oyun. E, i̇nsanlara vəd olunanları vermədi. Ən sadəsində e, reklam keçir. Oyunun o məşqdənə videosu var. 20 20 nə deyəsə 77 belə danışır da bizim şəhərimiz vədədədir. Metro istəyisi var. Oyunda metro yoxdur. Varəy e, metro özünə gedirsən, istifadə edə bilmirsən. Yəni o videolar niyə var edilib? Bu çox şey vəd edədilər ya da insanlar özləri bu BD e, vəd zəmnini yaratdı. Amma oyun orta mühitləmmanın üstüdür. Hal-hazırda gördüyümüz oyunun bağları olmasa belə bir Last of Us 2 səviyyəsində, nə bilim, Anchart 4 səviyyəsində belə bir şeyləri qətiyə belə. Yəni mənə görə oyunların səviyyəsi yüksəkdir. Məsələn, kimsə deyə bilər ki, bu Spider-Man, bunu nəyə yaxşıtam? Mən Spider-Manı bəyənirəm, məsələn. Mə Məsəl, Cyberbank mövsünü bağlayaq. Keçək o başqa mövzuya. Axır vaxtlar o bizim o dərsləndə əlaqədar də bir az Karl Popper ilə zəladan maraqlanırdım. Məsələn, elin fəlsəfəsi ilə bağlı dedikləri, tutaq ki, 1902-dən şeydə 1994-ə kimi yaşayıb, zəlad bu isə əhəmiyyəti yoxdur. O bəzi özlərinə Bakı fəlsəfə, nə bilim, nə idi bilmirəm, adı yaddan çıxdı. E, Billi idi. Bu tipdə şeylər var da, qruplar çoxdur, adları yadıma gəlmir indi. Olar kimi nağıl danışmıram, sadəcə rəylərimi deyim. Məsələn, onun elmi araşdırmaları, araşdırmanın məntiqi aldı əsərləri çox qəşəng idi. Tutaq ki, e, sonra Tarixi araşdırmaları tənqid edir ki, tarixi araşdırma, ona kibdə eləmək, yəni totalitar bir düşüncənin ə, əsas təməlidir də. Sən yəni totalitar bir düşüncəni sevirsən ki, tarixi bu qədər təbliğ edirsən, zadir. Yəni, Məna görə bunu demək istiyib bu adam. Hətta o 1936-da tarixi düşüncənin o səfariatı, adı əsər də var, sonra 45 dənə bilm, açıq cəmiyyət, onun düşmənləri belə cəmiyyəti fon təhlil edir sərlətdik ki, ümiyyətlə o liberal demokratiyanın müdafiəçisi kimi göstərirdi. Özünü başlanğıcda məsəl üçün H.D ilə təhsillənmişdi. Sonra Marksı ön əvvəlcədən bəyənəsə də, sonra ona qarşı çıxır, nə bilim 1919-da Viyana'da H.D-nin məruzəsinə qatılır. Zə, belə maraqlı şeylər var ki, adam şəiddə qarşı çıxmağından bərabər həm də onun fikirlərini dillidir. Radikal deyil də elmin dünyasında fizikada var çəpələşmə zadır. İndi fiziklər daha yaxşı bilər. E, tutaq ki bir e, çökə bilmə fərziyəsinə gəlir. E, Bu necə zahileyim? Bir e, tiaremin çökə bilmə potensialı onun elmi olmaq ehtimalını daha da artırır və elm olmayandan ayırır. Onun belə bir qarışıq fikri də var. Mənimki düzgün izahdır və onun ingiliscəsi buydu. Bunlar Azərbaycan dilində olmadı, çünki mən bəzən qarışdıram, üzr istəyirəm buna görə. Şey də principle of procrastination idi. E, Soru məsəl üçün o e, Sigmund Freudun da bağlı fikirləri vardı. Onu birinci qəbul eləmir, çünki fikirləşir ki, o Ə, həll etmək istəyir, Freud da dərhal cavab almaq istəyir. Popper deyir ki, bu mövcud həlli şeydə yox eləməkdir və bu elm deyil. Halbuki elm mövcud şeydə problemi həll edir, mövcud problemi yox edə bilməməlidir. Daha çox problemlər çıxartmalıdır ortaya və həmin problemləri həll etməlidir. Səslin Darvinin tərifidir. Çünki deyir ki, Darvinin elmi elmin düzəltmək olar da yan yörəsinə ə düzəltmə ehtimalı olduğu üçün o daha yaxşı bir şeydir. Ciddi elmdə Darinin dedikləri bunun tərifliyi. Çox ki o açıq cəmiyyət və düşmənləri dediyim ki o əsəri var idi. Platon Platonu tənqid edir, onun tarixi fikirlərinə qarşı çıxır. Çox ki o Hegeldən, Marksdan çox istifadə edir, onu Platonla müqayisə etməyə çalışır belə, yəni sırf o fiziykaya bağlı qalmır ta adam. Bunu demək istirdim. Bu qədər bu mövsümdə da keçib daxilisi söhbətli idi. <laughs> Başdanızca bəlkə də yazdınız ki, buranı keçəcəm. <laughs> Bilmədim, yoxsa görəndə axır belə orda. Sonra bir film var, mən hansı ki çox bəyəndim. Belə bir iş gözləmirdim. Niyə? Çünki istər aktyorluq heyəti, istə bütçə ə e, istər rejissorub, tamamilə gənclərə aid bir işdir işte bu Super Dark Times və dəhşətli bir şeydir. Rənglər, çayın, e, hekayə, mistik abı hava, 90-ci illərin atmosferi, e, rejissorluq, e, aktyorların tutaq ki, təcrübəsi ol olmasına baxmayaraq belə keyfiyyətli özlərini göstərməkləri həqiqətən bu film mələlisidir. Bu qədər ciddi bir iş gözləmirdim. Bu aktyorların heç bir təcrübəsi yoxdur, amma ə e, yaxşı iş görürlər də. Filmi hardan baxsam bir keyfiyyət axır da filmdən. Mən ələzət elədim. Biraz e, spoilerli hissə var da. Boşluq var, orada da axırı doğru hiss edəcəksən. Ümumilikdə amma e, filmdə dediyim kimi səhnələr çox yaxşıdır və məni bir növ e, bu rejissor Ari, e, Ari Aster xatırlatdı. Hansı ki şeydi o Ari Aster Mitson mara çəkmişdi. E, bir də şey var idi. Mən təhlil elədiyim bir filmdə var idi. Onun adı nə idi? Xatırımda nə isə, onun adı yadıma düşmür. Hereditary, Hereditary və Mison. Hansı ki, iki filmdə mən təhlil edə bilərəm ki, bu aktyor ona bənzəyir. Gəncdir, belə istedadlıdır. Amma maraqlıdır ki, bu adamın sadəcə bu filmi keyfiyyətli idi. Qalan elə bir təcrübəsi yoxdur həyatda. E, filmi çəkən adamın. Və ümumiyyətlə filmin box office-i də azdı. Box office dediyim kimi çox az. 20 min dollarla belə bir şey idi. Səf demeyim büdcəsi də azdı. Eee gəliri də azdı. Bəlkə də ona görə sonra bu rejissor parlamadı. İnsanlar ə, nə bilim şey eləmədilərdi, hörmət eləmədilər. Çünki bu nəcəli filmlər bir investisiyadan sonra ortaya çıxır da, onun qarşılığını vermirsə bu tip rejissora sonra dəstək olmurlar. Ariastrmı parlamışdı. Belə. Bəlkə də Ariastrin o Nyu Yorkda olmağızadı. Onun təsirləri olur. Nəsə bu Filmlə qeytsək Super Dark Times dediyim kimi o rejissor üçün çox səviyyədədir. Bəzən filmdə elə kadrlara mən filmi dayandırıb 5 dəqiqə sad o kadrlara baxdım və o dərəcə məni məst elədi də film. Orda YouTube rəylərinə baxırsan, sad ə, çox qəşəng şeylər var deyəkməsən, yeniyetməliyi, o Netflix serialı kimi yox, ciddi bir ə, həyatın bir hissəsi də yeniyetməliyi. Onu tənqid edirlər, rəylərdə o film yəni onu əks elətdirir ə onunla bağlı köçəri rəylər var. Ümumiyyətlə bu filmin treylerindəki rəyləri bir baxın. Elə ağır ingiliscə sə də yox, başa düşəcəksiniz. E, Keyfiyyətli söhbətlər var bu filmin rəylərində. Filmi baxın, sonra rəylərə e, diqqət edin. Çünki spoiler də ola bilər nəticədə. Elə treylərə yazırsınız, ordada rəylər. Hansısa bir IMDb bir saytımıza girməyə də çoxdur. Nəysə e, belə Verbasən Bə, çox xırda da olsa yumor ana hisni bəyəndim. Məsələn, gəlir dostum biri deyir ki, sən çantanın arxasına muz eləyə sə bilərən, o da belə üzlə baxır tərsəs. Yüngül yumor elementləri var, amma çox deyil azdı. də, azdır. Sonra D-frame dəsərlərinə baxdım, hansı ki, bu qaldındı. Almaniyada yaşayan Türklərin elə bir simasıdır da bu film. Ümumiyyətlə Türklərin adət-ənənələrinə çox dis var elə deyim, amma dis deyil də, həqiqətlərin əksidir bu. Almanya da yaşayan türklərin qanuna, adətlərinə bağlı olmaqları. Ə, amma o bir şeyi demir tutaq ki, orada şey vardı. Türkiyə inşof edən bir qayda Türkiyəyə zə. Ondan bəhs olunmur. Ə, i̇nsan münasibətlərinə daha çox bəhs edilir orada. Ə, törə deyirlər. Tam onu töre kimi də ifadə edəmi. Çünki iki e, orada ata hansı ki, qızına deyir geri qayıt, ailənə ayırın, özü başa düşür səhv etdiyini. Amma cəmiyyətin təsirində qalır belə biraz çiynənmiş mövzudur amma bütün o çiynənmiş mövzuları gözəl belə deyək də e, yenidən işləyir film, yenidən əla olur. Gözəl əks-ləddir baxmaq lazımdır bu filmə. Son vaxtlar izləmişəm yaxşı bir türk filmi oldu bu. Sonra Taxi Driver filminə gəldim. Amma bu Cənubi Koreyada keçən bir filmdir. 80-ci illər, qanunçuluk hadisələri, məsələn 2000-ə yaxın insan öldürülür və tələbələrin öldürülməsi. İndiki Azərbaycan çox bənziyir ümiyyətlə. İnsanların dövlətə sadiq qalmağı, Tərkif kiləşiklər dövlət elə şey eləməz. Nə bilim, qazetdə göstərdilər axı. Gənc anarxistlər şəhəri bir-birinə atıblarsız. Nə desəm spoiler olacaq ümumiyyətlə. Çox maraqlıdır və gedib, həqiqətdən götür, həqiqətənə baxdım. Cənub-Koreya metro 20 ilə bəlkə halı. Çox indi də yaxşıdır, amma tutaq indi müqayisə etsək Türkiyədən yaxşıdır. Demə bilim İsveçrədən pisdir. Və bu aralıqda bir yerdədir də Cənub-Koreya. Tutaq ki, Şərq Avropa ölkələrinin inşaf eləmiş qərbi avropadan zəif bu tipdə, amma cənubi e, şeydə Koreya da dediyim kimi öz istehsalıları olduğu üçün texnoloji şey, texnoloji şeylər daha əl çatandır. Belə işçiliklə bağlı məsəl üçün fikirlər var. Cənubi Koreya filmləri çox siyasi idi və o dəqiq şeydə siyasi gözü soxumurlar. Yavaş-yavaş həzm eləyə, ona görə filmlərlə istər istər yumorlu ilə, e, personajlarla bilirsən ki, e, siyaset e, bu filmdə vasitədir, hədəf deyil. Yəni bəlkə ki, bəzi Avropa filmlərində çeyidlə e, jurnalistika azad, kağızlar tökülür, qəzetlər. Bax, görürsən ki, burada artıq siyaset hədəfdir, vasitə deyil. Ona görə filmdən zövq ala bilmirsən. Amma yəni bu, bu Karl filmə o baxımdan yaxşıdır və o taksi driverdə baxmaq lazımdır. Çox gözəl şeylər var filmdə. Həqiqətən o adamın şoka girməyi, hökumət yönümlü birinin hadiyalara qavray bilməməyə şeydən nümunə gətirməyəm. Mən Ərəbistanda olmuşam. Orda insanlar pis şəraitdə yaşayır. Eyni Azərbaycan tipində o nə bilinmir, falan ölkə pis vəziyyətdə baxıb şükür eləyir sad. Çox kaşın söhbətlər var filmdə. Ə, həqiqətən baxmaq lazımdır. Sonra İl prosesso filminə nəzər önəmin İtalyan film sənəri haqqında danışım. Və qulaq asdıqca yüksək səsdə baxıram və qulaqlıqla. Bəzi sözlər başa düşmək olur çünki ee tutaq ki deyək ki recommendante şeydən də ee təsvirmə ingiliscədə ki recommendation, nə bilim, tatu var deyir, o tatudandır. Belənin, kuçə, nə bilim, kitchen, mətbəx, persona, person, nə bilim, faccia, yüz, yu, üz, zəət. Belə bəzi şeylər çox rahat başa düşmək olur. 5 sözdən ikisini bilirsən ki, nədir? Çünki ingiliscə bütün dilləri özündə nəksilətdir də, yığıb o qədər söz çoxalıb ki, ingiliscədə də yazılışı bənziyir tərəfiz fərqlidir. İtalyan dili çox e, ingilis dilə və yaxda latın, german və latın dillərinin kökündədir. Sadəcə inglis dil fərqli tərəfəyə, italyanlar fərqli tərəfə. E, belə qəlibə situasiyası idi. O, nə isə il prosesə qaytsaq, e, şeydə musiqi qrupu var. Hansiki bu bir qəlibdir e, də artıq axır vaxtlar çox çıxır bu xəbərlər. Rok qrupu lideri bir, bir qızı zorluyur, amma heç kim başa düşmür bunu ee sonra daha doğru seçmi bunu görmək istəmir deyirlər ki əgər qız özü də istib onun yanına gedibsə, konsertə gedibsə, bu tip də şeylər şok görmüş. İstedə bu mövzuda yaxşı əhəli alıb. O İtaliyadaki o qəsəbəni Em ilə baxdıdı adı necə unutdum. Oran gözəl, oradan qəşəng bəstələr. Tutaq ki, rejissorluqda bəyənim bəzi yerləri var. Tutaq ki, bir bitki var, mandalin verildi. O o bitki ilə narinci onla liftə girirlər, məsəl üçün əlində o bitkinin tutub ayrılırlardı. O səhnə çox gözəli idi. Sonra girişdə məsəl üçün o qaldın direktorun uşaqlarla dialoqu. Mən onda ürküdüm əməlli başdı. Uşaqlarla necə belə danışma olur? Heç kim də bununla bağlı bir şey deməyib. Nə ehtiyac var idi ona? Mən çoxdur uşaq sevmiri deyəm, amma maraqlı idi da. Niyə belə təsir göstərsən? sovra yenə hər qış olduğu kimi The Invincible sabahdı. Heç nə, bu da çox gözəl. Yenə, pip boşdu, yəni Pip Show-dan sonraki boşluq ancaq bununla doldurula bilərdi The Invincibles. Yəni İngilis yumorunun zirvelərindən biridir bu da. Amma hər şey var da, açıqsa, açıq. Bir-birlə nə gəldiyillər, yenə etməli zirvəsi. E, sərhəd yoxdur filmində. Bütün yəni müqəddəs dillərdən tutmuş, nə bilim, ailə dəyərlərinə kimi bir-birinə atasız söz atmaqları da var, amma yumorlanda maraqlıdan baxmaq lazımdır. Ə, və insanı bəzi şeylərdən, dəyərlərdən uzaqlaşdırır <laughs> vaxtlaqca. Mən nə izləyirəm deyə qalırsan da belə çox qəşəng serialdır deyim Wet Winners. Belə. Amma iyrəncikli xoşdamaşsınızsa bu sitnat edəcək deyim. Biraz iyrəncikli elementlərdir. Amma sözlə iyrəncli yox, orada proses deyil. Ə, müşahidə edəmirsiniz. The Reape filminə gəlsək, bu The Reape şəhərlə keçir West York, şəhər Hanskirk, Leeds, Bradford, Huddersfield, onların birleşdiyi bir yer. Ora West York şəhərlə çünki bir-birinin şəhərləri yaxındır və metropolitan bir bölgə olur da. Ora necə ki Absheron var, o da elə. Nə isə, orada məsələn bir cinayətkar var, həqiqət hayatda ola bütün bu 80-ci illərdə. Ondan bəhs edirəm, etdiklərindən. Bir anlıq səs getdi nə isə. Drippa danışırdıq. Orda məsəl üçün xəritəni təsvir etməyi gözəli idi. Kino və s. yaxşı idi, dedim kimi. Gözəl bir-bir göstərər, hərda da internetdən baxa bilirsiz, amma 80-ci illərlə müqayisə etsə daha yaxşı idi da. Tutaq ki, polislərin dialoqları dedil, sənədli film belə 4 seriyalıqdı və 40 dəqiqə, yəni 45 dəqiqə belə olmalı idi. Gözəl idi. Polislər deyək ki, biz məsəl üçün Leedsdə bir nə bilmə, hətrisdə dolananlara qıb deyildiyi, kəndlilər çünki olar şəhərlilər birdən birə onları da gətirirlər. Elə siz yaxşı pul qazanırsınız, nə biləm, ofisdə stolüstü tennis oynayırsınız da, siz şəhərli polisdär. Belə maraqlı dialoqlar var. Məsəl üçün, amma filmin dramatik tərəfləri güclüdür. Məsəl üçün qurban şeydə bu kirli qatil o qədər irəli ki, o tərkə 7-ci qurbanda artıq 136 min maşını yoxlamışlar, 50 min adamla kontakt 7-ci qurbanda ya girirlər təsvirin sonra polisdən deyir ki, biz insanlarda məlumat tapa biləndə, çünki Bu insan ölümü ilə bir şeydir ki, məsələn, heyvan öldürüləndə, yəni orada deyirlər, xalq polislə kontaktdadır, hər hansı şikayət edir, bir-birinə bilsə də, amma insan ölündü belə deyir. Və məcbur olurlar, qatilə tapana tapana mükafat qoyusurlar pul. Onda artıq e, bu şeylən bərabər, qətillən bərabər, qətillərlən daha doğrusu, başqa e, cinayətlər, şəhərdə olan e, pis şeylər hamısı ortalığa çıxır, amma zəng edir kimdən şübhələnəyə görə? Çünki şübhələməyin də bir səbəbi var. Yəni niyə şübhələnir? Çünki bu adam da başqa şeylərlə məşğuldur. Nə bilim yoldaşınız adını dəyir. Hamsi üst-üstə çıxır və o qədər çox sənəd toplanır ki, Ves Yorkshire də Yorkshire York də deyir ki, Ves Yorkshire metropoldən polis binası artıq çökməy üzrə idi. O qədər sənəd yığılır o binada və o binada o binada sənəd sayının çoxluğuna görə artıq altına beton yığırlar, deyirlər ki, bina çökəsin. O qədər ağırlıq olur, bilmirəm bu sənədli, filmdə bunu deyirlər. Bu həqiqidirmi, yoxsa nədir? E, sonra hətta baxdıqları maşının sayı ümidə 5 milyon çatır ümmiyyətdə. Artıq ölkə səviyyəsində bir, çünki 5 il keçib və qatilə yaxalaya bilməyiblər. E, Londona qədər gəlir, bunu şəkillərini hər yerə yapışdırırlar. Tutaq ki, polis də alçıqaldılar məsəl üçün, "Baharın gecəyində yazdılar, Reaper Eight Police" No, yani 8.0-da belə bir şeylər var. Nə bilim, İngiltərə yuğ sistemində söz atmalar var. Deyilir ki, bu hadisə bitəndən sonra belə polislər vəzifəsi aşağı endirilir. Hər polis deyirlər ki, bu münasibətlə əlaqədar olan vəzifəsinə vəzifəsində göz qoyurlar da, aşağı çəkirlər. Çünki fikirləşirlər ki, bu qatil 13 nəfəri öldürməməli idi. 5, 4, 3. Bunu yaxalamaq lazım idi. Çünki Ə e, belə bir situasiya vardı Veshoxirdə o vaxtı. 80-ci illərə qədər o inqilablar çaqədər mədəni inqilablar da söhbət gedir qaldınlara. Tok orada deyir ki, bu qati fahişələr, turzad, hətta qaldın polis tərəfindən qaldınlara ittihamlar da var ki, yəni layiq idi demir, amma deyir ki, qatilin bunu öldürməyi də səbəbi var idi sonra məlum olur ki 16 yaşında məsum birini öldürür bu qatil. Çox maraqlı detalları var. Məsələn, qalmazadığı ilə bağlı polis. Amma o Netflixin klassik serialları kimi, nə e, bilim, From Lesbianzad ekran üstə tutulmura. Həzin-həzin çox gözəl izah edir. Sonra polis departamentində nəyə baş verir, polis binasında, e, ümumiyyətlə İngiltərə hüquq sistemi qatililərin psixologiyasına çox girmir çünki o 4-cü bölümdə olan şeylə və az yerə ayrılır. Amma Wes Yeold chairin 70-ci, 80-ci illərdəki atmosferini çox gözəl əksilətdir də. İşsizlik, o bu məsələ bu səbəbdən də baxmaq lazımdır. Təşəkkürlər məydinə.